Qarabağın qucağında allı güllü, ən laləli, ən sümbüllü, ən bülbüllü bucağında bir kənd vardır. Çəmənlidir onun adı. Çəmənlimdir. Şehə batmış çəmənimdir. Ürəyimdir, dirəyimdir, çörəyimdir, əbədilik gərəyimdir. Əbədilik verib mənə ulu tanrı bu diyarı, neçə-neçə igitlərin yadigarı. O sarsılmaz igitlərdən ilham alıb bugün mən də böyük dastan yaratsaydım çəmənlimdə. Qarabağım, qəm otağım, qəza, qədər öz ortağım, taliyə yüklü arzulara həsrət qalan bir yatağım. Sakit-sakit keçib gedir bu zamanın gərdişində neçə insan. Sənsə belə şah qalmısan, şux qalmısan. Tarixlərdə adın qalıb dəli kimi, bir vüqarlı dəli ömrü yaşamısan. Dəli dağ tək, dəli kür tək ad almısan. Sarsıdar mı sən fələk? Dəli kimi tarixlərdə qalar adın, dəli Həsən, dəli Domrul, dəli Becan. Tarixlərin neçə-neçə dəlisi tək. Bugün məni bağışlasın at oynadan babalarım, niyə mən də olmamışam bəs onların birisi tək? Deyirlər ki, bir zamanlar bir qəddar şah diş qızıdıb bu torpağa. Ürəyindən Qarabağda talan qurmaq gəlib keçir, qoşun yığıb, hücum çəkir, od vuraraq neçə-neçə tarlasına, gəlib çıxıb qədim Şuşa qalasına. Coşa gəlib hayqırıbdır, ehey, hanı bu torpağın kişiləri? Mən gəlmişəm bu dağları, dərələri oylaq edəm. Aram məni yandıranda bu yerləri yaylaq edəm. Mən gəlmişəm sizdən bacı xərac alam, qılıncımın qəbzəsinə rəvac alam. Güc məndədir, qüvvət məndə, elm, helm, qüdrət məndə. Atdan düşün, qılıncımın altdan keçin, sonra rahat əkin biçin. Qəribədir, diş qıcıyır hamı bura, hamı salır vurha bura, anlamırlar. Bura elə bir diyardır, quş uçarsa qanad salar, qatır gəlsə dırnaq salar. Bir kimsənin torpağına dikməsək də gözəç zaman, bizlərə xor baxan gözün didəsinə od salarıq, biz özümüz torpağından bac alarıq. Qala xanım məşvərətə adam yığdı. Balam, bu şah at oynadır. Deyir, baba, burada mənəm, Bağdatda da kör xəlifə. İstəyirəm, sahib çıxam hər tərəfə. Anlatmışam neçə dəfə. Bu fikirdən daşım, bala. Yıxsam əgər, mən dövrəmə qoşun, bala. Başsız qalar bu qalada başın, bala. Nə yazıq ki, bunu qanmır. Dava deyir, heç utanmır. Bugün gərək xəbər gedə hər obaya, hər yaylağa, hər çadıra, dəliləri yığaq bura. Əfətlidən Əkbər gəlsin, Mahrızıdan Qəmbər gəlsin. Üç oğlana salın nəzər, dəli Həsən harda gəzər? Hər kənddən bir dəli gəlsin, Kəngərlidən Vəli gəlsin. Ofşarlardan görün kim var, Ləmbərandan dəli Qafar, Göytəpədən dəli Cabbar, Qiyaslıdan Buran tutan dəli aslan, unutma bax, Qərvənd, Xaçın, Xındırıstan, dəli Əhməd, dəli Məmməd, dəli Qurban, Quzanlıdan dəli İmran, Mərzilidən dəli Yaqub, dəli Sultan Gülaqlıdan. Xıdırlıda ayaq saxla, dəli Rzanı bura yolla. Dur, yəhərlə köhülən atı, hə, igidim, durma atlan, tez bura yığ cəmatı. Ayxan, Ayxan, heç demədin Çəmənlidən. Çəmənlidən kimi bura çağırım mən? Çəmənlidən?
Səmənlidən hansı dəliqən şəhərinə çıxsa əgər, bura göndər. O zamandan keçib illər. İndi xan da, qəddar şah da tarix olub. Bu zamanın gərdişindən sənin dəli adın qalıb. İndi hamı elə bilir dəli olmaq asan işdir. Dəlixana sarıdan da körlüyümüz yoxdur, şükür. İndi çoxu əsgərliyin orada çəkir. Sonra ona daşdan keçən kağız verir dəlixana. David B-dir, silah vermək olmaz ona. Atasının pul kisəsi, cağbacaqlı Mercedes-i dura-dura dəli hara, əsgər hara. Ağrımasın təki başı, kim istəyir töhmət etsin. O dəlidir, ağıllıdır, qoy dəlilər xidmət etsin. Ay papanın gül dəlisi, ay mamanın gül dəlisi, get özünə başqa ad qoy, dəliliyə dəymə bala, dəli sənə tutar bir toy, çox özünü öymə bala. O dəlilik kağızını cırıb pulla, kəmər bağla, qılınç qurşa, xəbər göndər haykazlara. Dəli-dəli görməyincə, dəyənəyin qısmaz dala. Hünər göstər, açsan qazan, onda deyim sən dəlisən. Kağız, kuğuz dəliliyə əsas vermir. Dəli bala, kağız, kuğuz dəliliyə əsas vermir. Dəli bala.